Salam, ben Neçevre Dövlət Üniversitesinin Sənayenin Təşkili ve İdarə Etmə Kafedrasının baş müəllimi Səfərova Tərənə, Allah buyurmasın. Müəllim, ətraf mühitin iqtisadiyyatı, mövzu, su təsərrüfatının ekolojiləşdirilməsi, xüsusi mühafizə olunan təbiət əraziləri. Mühazirələrimizin rektorun variantı həm kafedrada, həm də kitabxanamızda var ve eyni zamanda tələbələrə də verilmişdir. Bugün ben bu mövzunu kısa, lokal şekilde izah edeceğim. Deməli, mövzumuz 4 plandan ibarətdir. Birinci planımız su resursları ilə təchiz olma ve onlardan səmərəli istifadə. Ümumiyyətlə, məlumdur ki, iqtisadi artımda kapitalın 3 əsas növündən istifadə olunur. Bu, insan kapitalı, fiziki kapital ve təbii kapitaldır. Təbii ki, təbii kapital dedikdə biz təbiət tərəfindən yaradılan təbiət maddələrini başa düşürük ve eyni zamanda məhsuldar qüvvələrinin inkişafı için istifadə edilən ve istifadəsi mümkün olan bütün qüvvə ve elementler təbii resurslar adlanır. Təbii resurslar öz xüsusiyyətlərinə, xarakterinə görə 8 büyük qrupda təsnifləşdirilir. Faydalı qazıntılar, torpaq ehtiyatları, su ehtiyatları, iqlim ehtiyatları, flora ehtiyatları, fauna ehtiyatları, atom enerji ehtiyatları ve planetar enerji mənbələri. Qeyd etdiyimiz təbii resurslar içərisində xüsusi əhəmiyyətə malik olan resurslardan biri də su resurslarıdır. Təbii ki, yer kürəsinin təxminən 71%-ni su təşkil edir, yəni yerin su səthi hidrosfera təşkil edir. Onun çox böyük hissəsi dəniz və okeanlarda, bir hissəsi çaylar və göllərdə, bir qismi deməli istifadəyə yarar içməli su kimi buzlaqlarda və çaylarda cəmləşmişdir. Su elə bir deməli xam maldır ki, onsuz heç bir texnologiyanın realizasiyası mümkün deyil. Su hər yerdə və hər kəs tərəfindən istifadə olunur. Eyni zamanda su hər kəs tərəfindən istifadə olunan son məhsullardan biridir. Amma təbii ki, yer kürəsində istifadəyə yararlı suyun miqdarı aşağı səviyyədədir, azdır. Ona görə də sudan elə istifadə olunmalıdır ki, səmərəli istifadə olunmalıdır ki, su resursları ilə təchiz olunma səviyyəsi yüksəlsin. Bizim respublikamız deməli su resursları baxımından az təchiz olunan regionlardan sayılır. Bu da onunla izah olunur ki, respublikamızda düşən yağıntının miqdarı parlamanın miqdarından azdır. Və ona görə də Zaqafqaziya ölkələri arasında respublikamız su resursları baxımından deməli axırıncı yerlərdə durur. Respublikamızın su ehtiyatları əsasən transit və yerli çaylar hesabına formalaşır. Transit çaylar dedikdə biz Kür və Araz çaylarını nəzərdə tuturuq. Belə ki, Kür çayı öz mənbəyini Türkiyənin Qızıl Gədik yaylağından götürür və Gürcüstan ərazisini keçərək səfərdən Azərbaycana daxil olur və ümumi uzunluğu 1515 kilometrdir. Onun deməli Azərbaycandan keçən hissəsi üzərində təxminən 4 su elektrik stansiyası tikilib. Bu bir tərəfdən müsbət, bir tərəfdən mənfi xüsusiyyətlərə malikdir. Müsbət xüsusiyyətlərə malikdir ona görə ki, respublikamızın enerji ilə təmin olunmasında çox böyük əhəmiyyətə malikdir. Mənfi xüsusiyyəti odur ki, deməli çay axarında olan deməli bioloji resursların torpaq altında qalmasına, eyni zamanda torpaqların eroziyasına, torpaqda deməli torpaqların sürüşməsinə səbəb olur. Bir tərəfdən də deməli həmin çayda yaşayan heyvanların itkisinə səbəb olur. Məsələn, son dövrlərdə artıq bilirik ki, Kür çayında balıq ehtiyatlarının miqdarı kəskin şəkildə azalmışdır. Bu məhz həmin deməli Kür çayı üzərində olan su elektrik stansiyalarının tikilməsi ilə əlaqədardır. Digər tərəfdən də bu su elektrik stansiyalarının tikilməsi həmin Kür çayında deməli su rejiminin tənzimlənməsinə şərait yaradır. Və deməli Kür çayı üzərində 4 böyük su elektrik stansiyası tikilib. Bunlar Yenikənd, Şəmkir, Mingəçevir və Varvara su elektrik stansiyalarıdır. Və respublikamızın qeyd etdiyimiz kimi elektrik enerji ilə təmin olmasında çox mühüm əhəmiyyət kəsb edir. Digər deməli çay isə Araz çayıdır. Araz çayı öz mənbəyini deməli Türkiyənin Bingöl silsiləsindən götürür və İran və Ermənistan ərazisini keçərək Azərbaycana daxil olur. Yeri gəlmişkən qeyd edək ki, deməli həmin çaylar qonşu ölkələrin ərazisindən keçdikdə çox böyük çirklənməyə məruz qalır və bütün sənaye tullantıları və məişət tullantıları bu çaylara axıdılır və nəticədə Kür və Araz çaylarının suyu həddindən artıq çirklənir. Bu çaylarda deməli suyun çirklənmə səviyyəsinə nəzarət etmək üçün deməli, Qazaxda analitik laboratoriya fəaliyyət göstərir, Beyləqanda yenə analitik laboratoriya fəaliyyət göstərir. Və deməli, Araz çayı ən çirkli
deməli, su, Araz çayının suyu ən çirkli su hesab edilir. Bundan əlavə Respublikamızda 8360 şər qədər çay mövcuddur. Bu, təsadüfü deyildir ki, buna görə də Respublikamızı kiçik dağ çayları ölkəsi adlandırırlar. Eyni zamanda bu kiçik dağ çaylarından deməli, alternativ enerji mənbəyi kimi kiçik seslərin tikilməsində istifadə olunur. Bu da enerjiyə olan tələbatın bir qisminin ödənilməsinə şərait yaradır. Ümumiyyətlə, sudan istifadə istiqamətləri iki istiqamətdə həyata keçirilir. Su istihlakçıları və su istifadəçiləri. Su istihlakçıları, ən böyük su istihlakçıları sənayesi və onun ayrı-ayrı sahələridir. Çünki, deməli, su olmadan qeyd etdiyimiz kimi heç bir texnologiyanın realizasiyası mümkün olmur. Və buna görə də sənayədə istifadə olunan suyun fiziki kimyəvi xassələri dəyişərək yararsız hala düşür. Bunun üçün həmin deməli sənaye sahələrində neytrallaşdırıcı qurğulardan istifadə olunmalı və təmizləyici qurğulardan istifadə olunaraq sudan yenidən istifadə etmək üçün müəyyən şərait yaradılmalıdır. Bundan əlavə su istifadəçiləri isə kənd təsərrüfatı sahələrini suvarmaq üçün istifadə edən sahələrdir. Balıqçılıq sənayesində istifadə olunur və nəqliyyat vasitəsi kimi istifadə olunur. Su istifadəçilərində isə suyun fiziki kimyəvi xassəsi dəyişmir. Və ümumiyyətlə, Respublikamızda olan çayların haradasa 22-dən çoxunun uzunluğu təxminən 100 kilometrə qədərdir. Qalanları çox kiçik bir məsafəni əhatə edir. Respublikamızın şirin su deməli, mənbələri əsasən göllərdə cəmləşmişdir ki, bunlardan içməli su kimi istifadə olunur. Eyni zamanda su anbarlarında cəmləşmişdir və məişətdə içməli su kimi istifadə olunur. Və ümumiyyətlə, kənd təsərrüfatı istehsalı sahəsi, ən böyük su itkisi kənd təsərrüfatı istehsalı sahələrində baş verir. Bunun üçün kənd təsərrüfatı istehsalı sahələrini suvarmaq üçün suvarmanı elinə aparmaq daha məqsədə uyğun hesab olunur. Çünki bu həm eroziyanın qarşısını alır, həm də əlavə su itkilərinə yol verilmir. Respublikamızda ümumiyyətlə sudan istifadə 1997-ci ildə qəbul olunmuş su məcəlləsi haqqında qanunla tənzimlənir. Bu qanunda sudan istifadəçilərin hüquqları, vəzifələri və qaydaları müəyyənləşdirilmişdir və bu qanunla sudan istifadə edilir. Ümumiyyətlə, sudan səmərəli istifadə etmək üçün hal-hazırki dövrümüzdə su sayğaclarından istifadə olunur və deməli sudan israfçılıqla istifadə olunmasının bir səbəbi də elə su sayğaclarından lazımi səviyyədə istifadə olunmamasıdır. Eyni zamanda sudan israfçılıqla istifadə olunmasıdır. Bunun qarşısını almaq üçün su tariflərini artırmaq və su sayğaclarından mütəmadi olaraq istifadə etmək məqsədə uyğun hesab olunur. Və bu sudan həddindən artıq israfçılıqla istifadə olunmasının qarşısının alınmasına şərait yaradır. İkinci deməli planımız bioloji müxtəlifliyi sözü qorunan ərazilərdə bioloji müxtəlifliyi dedikdə biz ümumiyyətlə bitki və heyvanlar aləminin müəyyən bir ekosistemdə mövcud olmasını başa düşürük. Müasir dövrümüzdə artıq bilirik ki, bioloji müxtəlifliyin deməli bioloji müxtəliflik azalır. Bu da bir sıra ekoloji problemlərin yaranmasına gətirir çıxarır. Bioloji müxtəlifliyin azalması müasir dövrümüzdə artıq ilən ilə kəskinləşir və qlobal problemə çevrilir. Bunun üçün deməli xüsusi qorunan təbiət əraziləri yaradılır və xüsusi qorunan təbiət əraziləri dövlət tərəfindən qorunur. Bunlara misal olaraq biz milli parkları, yasaqlıqları, dövlət qoruqlarını, botanika bağları və s. misal göstərə bilərik. Hansı ki, bu qeyd etdiyimiz xüsusi qorunan təbiət əraziləri içərisində qorunan ərazilərin ən sərt növü deməli dövlət qoruqlarıdır. Burada heç bir fəaliyyətlə məşğul olmağa icazə verilmir və burada nəsli kəsilməkdə olan bitki və heyvanlar aləminin yenidən bərpası və onların çoxaldılması deməli prosesləri həyata keçirilir. Xüsusi qorunan təbiət ərazilərinin deməli təşkil olunmasında əsas məqsəd bioloji müxtəlifliyin azalmasının qarşısının alınması və eyni zamanda deməli onların nəslinin kəsilməsinin qarşısının alınmasıdır. Ümumiyyətlə deməli bioloji müxtəliflik hal-hazırki dövrümüzdə daha kəskin bir problemə çevrilməkdədir.
Bunun əsas səbəbi deməli insanın təbiətə həddindən artıq antropogen təsirinin nəticəsidir ki, deməli buraya meşələrin qırılması və eyni zamanda həddindən artıq sənaye sahələrinin deməli inkişaf etdirilməsi, sənaye sahələrində istifadə olunan meşə resurslarından həddindən çox istifadə olunması bioloji müxtəlifliyin kəskin şəkildə azalmasına səbəb olur. Bax, bu baxımdan deməli qeyd etdiyimiz kimi xüsusi qorunan təbiət ərazilərinin yaradılması və bərpa olunan deməli təbii resurs kimi meşə resurslarının deməli meşə resurslarının yenidən bərpa olunmasına şərait yaradılmasıdır. Deməli, üçüncü planımız kurort rekreasiya əhəmiyyətli resurslardır. Ümumiyyətlə, müasir dövrümüzdə kurort rekreasiya əhəmiyyətli resurslardan hər bir ölkədə geniş istifadə olunur. Bu, deməli, təsərrüfat dövriyyəsinə cəlb olunur. Kurort rekreasiya əhəmiyyətli resurslardan istifadə olunması demək olar ki, ötən əsrin 60-cı, 70-ci illərindən başlayaraq, deməli, istifadə olunmağa başlanmışdır. Artıq inkişaf etmiş ölkələrin əksəriyyətində kurort rekreasiya əhəmiyyətli resurslardan geniş istifadə olunmaqdadır. Kurort rekreasiya əhəmiyyətli resurslar ölkə iqtisadiyyatına daha çox gəlir gətirən bir resurs növüdür və bu resurs növündən istifadə olunması hal-hazırki dövrümüzdə Respublikamızda həyata keçirilməkdədir. Və Respublikamızın da yetərincə kurort rekreasiya əhəmiyyətli resursları vardır və bundan istifadə olunmaqdadır. Belə ki, Respublikamızda yetərincə deməli, müalicəvi əhəmiyyətli mineral sular və eyni zamanda Respublikamızda olan təbii şərait, relyef, coğrafi mövqe buna əyani sübutdur. Ümumiyyətlə, kurort rekreasiya əhəmiyyətli resurslardan istifadə olunması hər bir ölkə iqtisadiyyatına daha çox gəlir gətirir. O cümlədən deməli, bizim Respublikamızda kurort rekreasiya əhəmiyyətli resurslardan istifadə olunması məqsədə uyğun hesab edilir. Çünki Respublikamızda qeyd etdiyimiz kimi yetərincə kurort rekreasiya əhəmiyyətli resurslar mövcuddur. Kurort rekreasiya əhəmiyyətli resursların təsərrüfat dövriyyəsinə cəlb olunmasında ilk növbədə iqtisadi qərarı deməli qəbul etmək lazımdır. Çünki iqtisadi fayda müəyyənləşdirilməlidir ki, deməli iqtisadi qərar qəbul edilsin. Qurbanizasiya və ekoloji mühit haqqında bunu qeyd edə bilərik. Ümumiyyətlə, qurbanizasiya kənd əhalisinin və kənd sahələrinin hesabına deməli şəhərin böyüməsidir. Urbanizasiya bir tərəfdən deməli şəhərləşməni sürətləndirir və eyni zamanda bir sıra problemlərin yaranmasına səbəb olur. Urbanizasiya prosesi nəticəsində ətraf mühitə daha çox zərər dəyir. Belə ki, urbanizasiya prosesi nəticəsində deməli ətraf mühit həddindən artıq çirklənir və bir sıra problemlərin yaranması ilə sosial problemlər yaranır və eyni zamanda ətraf mühit həddindən artıq çirklənir. Şəhər salmada ən çox deməli şəhərdə sənaye müəssisələrinin yaradılması və sənaye müəssisələrinin yaradılması ilə ətraf mühitin çirklənməsi prosesi baş verir. Bir tərəfdən də səs-küy və vibrasiya problemi yaranır. Sağ olun, qısaca olaraq bu qədər.